Bakıda məktəblərin birində şagird döyülüb. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Bildirilir ki, hadisə paytaxtın Sabunçu rayonunda yerləşən 112 saylı tam orta məktəbdə baş verib. Belə ki, yuxarı sinif şagirdlərindən bir oğlan öz sinif yoldaşını döyərək ona xəsarət yetirib. Söz gedən məktəbdən verilən məlumata görə sosial şəbəkələrdə şagirdlərin uyğunsuz davranışı ilə bağlı yayılan görüntülər 30 sentyabr tarixində tənəffüs zamanı baş verib. Həmin şagirdlər arasında əvvəllər heç bir mübahisə yaranmayıb. Görüntüləri çəkən şagird həmin gün məktəbə 2 mobil telefon gətirərək birini sinif rəhbərinə təhvil versə də, digərini özündə saxlayıb. Azərbaycan bəzi mövqeləri Ermənistan silahlı qüvvələri tərəfindən atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi tərəfindən məlumat yayılıb. Stab. Oktyabrın 3-ü axşam saatlarında və 4-ü gecə ərzində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Subatan, Yuxarı Şorca və İstisu, Tovuzqala rayonunun Çinarlı və Kolagir yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Zivel, Zəylik və İstisu, Tovuz rayonunun Ağdam və Qaralar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə intensiv atəşə tutub. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə diskalasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Statın sonu. Bildirilir ki, vəziyyətin məqsəd yönlü şəkildə gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bir neçə gün öncə sosial şəbəkələrdə yayılan Azərbaycan hərbçilərinin erməni hərbi əsirlərin güllələməsi ilə bağlı videodan sonra Ermənistan tərəfi Azərbaycanın Cenevre konvensiyasına uymadığına görə Formula 1 yarışlarının Azərbaycana keçirilməməsi üçün imza toplamaq kampaniyasına start veriblər. Maraqlısı budur ki, sözgedən kampaniya Azərbaycanlıların təqdiri ilə qarşılanıb. İllərdir ki, Azərbaycanda vətəndaşların həm piyada, həm də avtomobillə hərəkətlərinin məhdudlaşdırılması, küçələrdə bariyerlərin quraşdırılması, yarışlara xərclənən vəsaitlər xalqın narazılığına səbəb olmuşdur. Hal-hazırda keçirilən imza toplama kampaniyasında Azərbaycanlıların hətta ermənilərdən belə daha aktiv iştirak etdiyi bildirilir. İtlər yuvamızda! İtlər yuvamızda! İtlər yuvamızda! 4 oktyabr tarixində bir qrup heyvansevər fəal paytaxtın Nizami küçəsi ərazisində küçə itlərinin güllənərək öldürülməsinə etiraz əlaməti olaraq aksiya keçirməyə cəhd ediblər. Lakin aksiya başladıqdan saniyələr sonra əraziyə polis əməkdaşları gəlib. Onlar aksiya iştirakçılarının plakatlarını əllərindən alıb, özlərini isə saxlayaraq post patrul maşına mindirib və ərazidən uzaqlaşdırıblar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.